Bu torpağın altı da dür üstü de. Möhkem dayan. Təpərli dur üstündə. Şığıyaraq alovda həm tüstüdə titrək yeri, titrək göyü, Azərbaycan əsgəri. Azad elə bu torpağın daşını, hər təpənin yüksəkliyin daşını, xan kəndində qeyd edərəm yaşını. Titrək yeri, titrək göyü, Azərbaycan əsgəri. Torpağın ümidisən, gözüsən, əsirlərlə deyiləcək sözüsən, ateşisən, alovusan, közüsən, titrək yeri, titrək göyü, Azərbaycan əsgəri. Qurban olum səndə olan qeyrətə, Tanrı səni çox görməsin millətə, dözə dözə hər əzaba zillətə, titrək yeri, titrək göyü, Azərbaycan əsgəri. Sən ki haqsan, haqqa Tanrı köməkdir. Haqq özü də haqqa haqqı deməkdir. Dünya bilir bu nə qurğu kələkdir. Titrək yeri, titrək göyü, Azərbaycan əsgəri. İrəli, irəli Şuşaya qaz səngərləri. Qalmasın yurdumda daşnaq, köçəri, sabahçı dünyamın igidi, əri, titrək yeri, titrək göyü, Azərbaycan əsgəri. Sağ olun, sağ olun, nərə çək bir dəli nərə, babəkim, qüvvət ver igidə, ərə, Allahım, köbək ol bu igidlərə, bunu torpaqları qaytarsın geri, titrək yeri, titrək göyü. Azərbaycan əsgəri!